بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، عزيز مسلمانlar، hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. İmam Nəvəvi rahimehullahın 40 hədis kitabının şərhini davam edirik. 4-cü hədisin şərhi. Rəvayət edilir ki, Abdullah ibn Məsud radiyallahu anhu demişdir: doğru danışan və doğruluğu təsdiq edilmiş Rasulullah sallallahu aleyhi və səlləm bizə belə bir hədis danışmışdır: sizlərdən hər kəs anasının bətnində xəlq edilərkən ilk 40 gün ərzində nütfə halında, sonraki 40 gün ərzində qan laxtası, daha sonraki 40 gündə isə ət parçası olur. Sonra onun yanına bir mələk göndərilir və bu mələk ona ruh üfürür. Mələyə 4 şey yazmaq əmr edilir: uşağın ruzusunu, əcəlini, əməlini, bədbəxt və ya xoşbəxt olacağını. Özündən başqa haqq məbud olmayan Allaha and olsun ki, sizlərdən biri ömrü boyu cənnət əhlinin əməli kimi əməllər edər və nəhayət onunla cənnət arasında bir dirsək məsafə qaldıqda əzəldən yazılmış qədər onu qabaqlayar və o, cəhənnəm əhlinin əməlinə bənzər əməl edər, beləliklə də cəhənnəmli olar. Həmçinin, sizlərdən biri ömrü boyu cəhənnəm əhlinin əməli kimi əməllər edər və nəhayət onunla cəhənnəm arasında bir dirsək məsafə qaldıqda əzəldən yazılmış qədər onu qabaqlayar və o, cənnət əhlinin əməlinə bənzər əməl edər, beləliklə də cənnətli olar. Bu hədisi İmam Buxari və Müslim öz səhihlərində rəvayət etmişlər. Bu hədis qədərə iman gətirmək məsələsinə aid əsas hədislərdən biri sayılır. Mömin adam bu hədisi oxuduqda qəlbində qorxu yaranır ki, görəsən ana bətnində onun qədərinə nələr yazılıb və bir də son aqibəti necə olacaq? Bu hədis dəlildir ki, hər bir insanın müqəddəratı əzəldən yazılmışdır ki, o, bu haqda düşünüb əməllərini islah etməyə çalışsın. Bu rəvayətdə İbn Məsud radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisinin doğruluğunu təsdiq edildiyini xəbər verir. Sahabə bildirmək istəyir ki, bu hədisdə zikr edilmiş qeybə aid xəbərləri Peyğəmbər sallallahu aleyhi və səlləm öz istəyi ilə yox, məhz Allahdan nazil olan vəhy sayəsində bildirir. Sonra hədisdə Rasulullah sallallahu aleyhi və səlləm: sizlərdən hər kəs anasının bətnində xəlq edilərkən deyir. Qeyd edək ki, bel və kök sümükləri arasından çıxan məni uşaqlıqda bir-birinə birləşdikdən sonra insan yaranmağa başlayır. Bu xüsusda Uca Allah buyurur: xuliqa mimmə indəfiq. İnsan axıdılan nütfədən yaradılır. Digər ayədə Uca Allah buyurur: ələm nəxluqqum mimmə imməhin fəcəalnəhu fi qərarin məkin. Məyər biz sizi dəyərsiz sudan xəlq etmədikmi? Biz o nütfəni möhkəm bir yerdə yerləşdirmədikmi? Bəzi alimlər insanın dəyərsiz nütfədən yaradılmasının təkəbbürlü və özünü dartan insanlar üçün tərbiyəvi əhəmiyyəti olduğunu söyləmişlər. Əgər adam öz yaradılışı barədə düşünsə, görər ki, o iki kərə cinsiyyət orqanından çıxmışdır. Birincisi, nütfə ikən atasının belindən gəlib anasının bətninə düşdükdə, ikincisi isə
insan olaraq dünyaya gəldikdə. Elə isə o, nə ilə təkəbürlü edir? İnsan sadəcə dəyərsiz nütfədən yaradılmış bir məxluqdur. Rəvayət edilir ki, bir gün Mutarif ibn Abdullah ibn Şixir rahiməhullah Muhalleb ibn Əbu Sufrani ipək cübbə geyindiyini, özünün də təkəbbürlə yeridiyini görüb deyir. Bu, Allahın və onun Rəsulunun sallallahu aleyhi və sələmin nifrət etdiyi bir yerişdir. Muhalleb ona, məyər sən bilmirsən mən kiməm, deyərək özünü dartır. Mutarif rahiməhullah da ona belə cavab verir. Bəli, bilirəm sən kimsən. Sənin əvvəlin dəyərsiz nütfə olmuş, axırında çürümüş cəsəd olacaq. Üstəlik, qarnında nəcis daşıyırsan. Bu sözdən sonra Muhalleb öz yerişini düzəldir. Başa düşür ki, o sadəcə Allahın yaratdığı bir məxluqdur. Bu hədisdə insanın mərhələlərlə yaradıldığı xəbər verilir. Belə ki, əvvəlcə o nütfə, yəni az miqdarda maye halında olur, sonra o qan laxtasına çevrilir, daha sonra da ət parçası olur. Bu üç mərhələ Quranda öz təsdiqini tapıb. Əl-Həc surəsinin 5-ci ayəsində belə xəbər verilir. Ey insanlar! Yenidən diriləcəyinizə şübhə edirsinizsə, bilin ki, həqiqətən də biz sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan, daha sonra tam bir şəkilə salınmış və ya salınmamış bir parça ətdən yaratdıq. Yeri gəlmişkən qeyd etmək lazımdır ki, insan yaradılışının mərhələləri bununla bitmir. Quran-ı Kərimdə bundan sonrakı mərhələlər də zikr edilmişdir. Əl-Müminun surəsinin 12-ci, 13-cü və 14-cü ayələrində insan yaradılışı belə vəsf edilir. Həqiqətən, biz insanı palçıq cövhərindən yaratdıq. Sonra nütfə halında möhkəm yerdə yerləşdirdik. Sonra nütfədən laxtalanmış qan yaratdıq. Sonra o qandan bir parça ət yaratdıq. Sonra o bir parça ətdən sümüklər yaratdıq. Sonra da sümükləri ət ilə örtdük. Sonra da onu başqa bir məxluq olaraq xəlq etdik. Yaradanların ən yaxşısı olan Allah, ən əzəmətli, xeyri və bərəkəti bol olandır. Bu ayədən aydın olur ki, insan yaradılışı 7 mərhələ keçmişdir. Rəvayət edilir ki, İbn Abbas, radiyallahu anhümə, insan 7 mərhələdə yaradılmışdır demiş, sonra bu ayəni oxumuşdur. Şərh etdiyimiz bu hədisdə xəbər verilir ki, insanın bu 3 yaradılış mərhələsindən sonra, yəni 120 günlüyündə onun yanına bir mələk göndərilir və bu mələk ona ruh üfürür. Demək, bundan əvvəlki günlərdə o ölü olur. Ona ruh üfürüldükdən sonra isə artıq o canlı sayılır. Quran-ı Kərimdə xəbər verilir ki, insan 2 kərə ölü olur və 2 kərə ona həyat verilir. Əl-Bəqərə surəsində belə buyurulur. Allaha necə küfr edirsiniz ki, siz ölüydiniz, o sizi diriltdi. Sonra o sizi öldürəcək, sonra dirildəcək, sonra da siz onun huzuruna qaytarılacaqsınız. Demək, insana ruh üfürülməzdən əvvəl o ölü olur. Sonra ona ruh verilir və o əcəli yetişənə dək yaşayır. Sonra Allah onun canını alır və nəhayət qiyamət günü yenidən dirildir. Xüsusilə qeyd etmək lazımdır ki, mələyi göndərən, ona ruhu ana bətnindəki ət parçasına üfürməyi buyuran, ha belə ona o insanın ruzusunu, əcəlini, əməlini, bədbəxt və ya xoşbəxt olacağını yazmağa əmr edən Allahdır.
Dikkat edin, hədisdə insanın yaradılışı vəsf edilir. Onun əvvəlcə nütfə, sonra qan laxtası, sonra da ət parçası olduğu xəbər verilir. Lakin, ruhun ona harasından və necə üfürüldüyü barədə heç nə deyilmir. Çünki ruh haqqında bilgi yalnız Allaha aiddir. Kitab-ı əhli Peyğəmbər sallallahu aleyhi və səlləmdən ruh haqqında soruşduqda, Yüce Allah, Əl-İsra surəsindəki bu ayəni nazil etmişdi. Səndən ruh haqqında soruşurlar. De, ruh Rəbbimin əmrindədir. Sizə yalnız az bir bilik verilmişdi. Yeri gəlmişkən qeyd edək ki, əgər uşaq 120 günündən sonra, yəni ona ruh üfürüldükdən sonra ana bətnindən düşsə, yəni ölərsə, ona dünyaya gəlib sonra ölmüş uşağın əhkamları tətbiq edilir. Yəni yuyulur, kəfənlənir, cənazə namazı qılınır və s. əhkamlar tətbiq edilir. Şərh etdiyimiz hədisin davamında deyilir ki, onun yanına göndərilən mələyə 4 şey yazmaq əmr edilir. Uşağın ruzusunu, əcəlini, əməlini, bədbəxt və ya xoşbəxt olacağını. İlk baxışdan elə başa düşülür ki, bu yazı da insana 120 günlüyündə yazılır. Lakin İmam Müslimin, Rahiməhullahın səhihindəki digər rəvayətdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Nütfə ana bətninə düşdükdən 42 gün sonra Allah onun yanına bir mələk göndərir. Və bu mələk onun rəsmini çəkir. Onun qulağının, gözünün, dərisinin, ətinin və sümüyünün biçimini verir. Sonra soruşur, Ey Rəbbim, o kişi olacaq yoxsa qadın? Allah da istədiyini buyurur. Mələk də onun buyurduğunu yazır. Sonra mələk onun əcəli və ruzusu barədə soruşur. Allah yenə dilədiyini buyurur. Mələk də əlindəki kitaba Allahın buyurduğunu yazır. Buna nə bir şey əlavə edir, nə də ondan bir şey əsildir. Bu hədistən aydın başa düşülür ki, ana bətnində insanın 42 günlüyündə gələcək müqəddəratı yazılır. Həm də onun kişi və ya qadın olacağı təyin edilir. Bu da o deməkdir ki, 42 gündən əvvəl Allahdan başqa heç kəs, heç mələk belə o nütfənin kişi və ya qadın olacağını bilmir. Bu da Allahın qeyb elminə aiddir və bunu bilmək yalnız Allaha məxsusdur. Bu xüsusda Loğman surəsinin 34-cü ayəsində belə buyurulur. Həqiqətən, qiyamət saatı haqqında elm yalnız Allahdadır. Yağışı o yağdırır və bətnlərdə olanı yalnız o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz, heç kəs harada öləcəyini də bilə bilməz. Allah isə şübhəsiz ki, hər şeyi biləndir, hər şeydən xəbərdardır. Bu ayə və hədis dəlildir ki, heç bir canlı və ya heç bir cihaz 42 gündən əvvəl uşağın kişi və ya qadın olacağını təyin edə bilməz. Uşağın hələ 42 günlük nütfə ikən onun rəsminin çəkilməsinə gəlincə, bu, onun qulağının, gözünün, dərisinin, ətinin və sümüyünün tam şəkildə yaranması demək deyil, sadəcə ona biçim verilməsidir. Onun tam xəlq edilməsi isə əvvəldə qeyd etdiyimiz Əl-Müminun surəsinin 12-ci, 13-cü və 14-cü ayələrində zikr edilən mərhələlərdən sonra olur. Bu iki səhih hədisdə aydın olmayan bir müşkül məsələ qalır. Bu da o uşağın müqəddəratının nə zaman yazılmasıdır. Bu iki hədisdən birində 42 gün, digərində isə 120 gün deyilir. Bu iki hədisi izah edən təhqiqatçıların bəzisi demişdir. Uşağın müqəddəratı 42-ci gündə yazılır. 120-ci gün isə ona sadəcə ruh üfürülür.
Əgər biz o biri rəvayətə diqqət yetirsək, görərik ki, ərəbcə cümlədə təqdim və təxir, yəni mənası cümlənin əvvəlinə aid olan kəlmələr axırda gəlir. Diqqət edin, hədisdə deyilir ki, sizlərdən hər kəs anasının bətnində xəlq edilərkən ilk 40 gün ərzində nütfə halında, sonraki 40 gündə qan laxtası, daha sonraki 40 gündə isə ət parçası olur. Sonra onun yanına bir mələk göndərilir və bu mələk ona ruh üfür. Hədisin bu hissəsi dəlildir ki, ruh insana 120 günlüyündə üfürülür. Sonra hədis davam edir və deyilir ki, mələyə uşağın ruzusunu, əcəlini, əməlini, bədbəxt və ya xoşbəxt olacağını yazmaq əmr edilir. Lakin onun hansı gün yazıldığı qətiyyətlə bildirilmir. Sadəcə, ana bətnində ona müqəddəratı yazıldığı xəbər verilir. Ərəb dilində də belə cümlə qurmaq, yəni kəlmələr arasında təqdim və təxir etmək caizdir. Məsələn, Əs-Səcdə surəsinin 7-ci, 8-ci və 9-cu ayələrində Uca Allah buyurur, Əl-ləzi əhsənə küllə şeyin xalqahu və bədəə xalqəl insəni min tiyin ثم جعل نسله من سلالة من ماء مهين ثم سواه ونفخ فيه من روحه Allah yaratdığı hər şeyi gözəl biçimdə yaratmış, insanı ilk olaraq palçıqdan xəlq etmiş, sonra onun nəslini bir damla dəyərsiz sudan əmələ gətirmiş, sonra onu düzəldib müəyyən şəklə salmış və ona öz ruhundan üfürmüşdür. Ayələrə diqqət yetirsək görərik ki, məna baxımından bu ayədəki ona öz ruhundan üfürmüş sözü əvvəldə qeyd edilməlidir. Çünki Adəmin nəsli yaranmamışdan əvvəl onlara ruh verilir. Bu da dəlildir ki, ərəb dilində cümlələrdə təqdim və təxir etmək caizdir. Bu mövzuya dair geniş məlumat almaq istəyənlər baxa bilərlər. Məcmu-əl-Fətava 4-cü cild 238-ci səhifədən 242-ci səhifəyə dək. Həmçinin Tuhfətül-Məvdud bi-Əhkəm-ül-Məvlud 259-cu səhifədən 261-ci səhifəyə dək. Bütün bu deyilənlərdən bizə aydın oldu ki, ana bətnində insanın müqəddəratı yazılır. Buna ömür qədəri deyilir, yəni insanın ömrünün sonuna da yazılan müqəddəratı. Məlumat üçün qeyd edək ki, qədərin bir neçə növü var. Mələklərin bir gün, yaxud bir il, yaxud da bir insan ömrü nələr baş verəcəyini yazmasıdır. Və bir də levh-i məhfuzda yazılanlar. Gündəlik yazılana dəlil Ər-Rəhman surəsinin 29-cu ayəsidir. Ayədə buyurulur, Allah hər gün bir işdədir, həmin günün müqəddəratını müəyyən edir. Bir illik yazılan qədərə isə dəlil Ədduxan surəsinin 4-cü ayəsidir. Ayədə buyurulur, hər bir hikmətli iş qədir gecəsində təyin edilir. Qeyd edək ki, mələklərin bildiyi gündəlik, yaxud illik və ya ömürlük qədər dəyişə bilər. Yəni, Allah istədikdə mələyin əlindəki kitabdakı qədəri dəyişdirə bilər. Bu xüsusda Ər-Ra'd surəsinin 38-ci və 39-cu ayələrində belə buyurulur. Hər vaxtın bir yazısı var. Allah bu yazıdan istədiyini silər, istədiyini də sabit saxlayar. Kitabın anası onun yanındadır. İbn Abbas radiyallahu anhümə bu ayəni belə izah etmişdi. Allah bu yazıdan istədiyini silər, istədiyini də sabit saxlayar deyildikdə, mələklərin əlində olan yazılar qəst edilir. Kitabın anası onun yanındadır deyildikdə isə, levh-i məhfuz nəzərdə tutulur.
yəni o kitabda olan yazı dəyişilməzdi. Odur ki, Ömər ibn Xattab radiyallahu anh Allaha yalvarıb belə dua edərmiş. Allahümme in kuntə kətəbtəni şəqiyyə fəqtubni səidə. Allahım, əgər mənim qədərimə bədbəxt olacağımı yazmısansa, bu yazını dəyişib qədərimə xoşbəxt olacağımı yaz. Ömər radiyallahu anh belə dua etməklə, mələklərin əlində olan dəyişilə biləcək yazını qəst edir. Levh-i məhfuzda yazılmış qədər isə dəyişilməzdir. Bunun da hikməti budur ki, insan öz əməllərini islah etməyə və Rəbbinin rizasını qazanmağa çalışsın, Allaha çoxlu dua edib ondan mərhəmət diləsin və beləliklə də yaxşı işlər görməyə müvəffəq edilsin. Necə ki, səhih hədisdə buyurulur, hər kəsə nə asanlaşdırılmışdırsa, ona uyğun da əməl edər. Bu deyilənlərdən bizə aydın olur ki, insan Allaha dua etsə, Allah onun ruzusunun xeyirli, bərəkətli olmasını ona nəsib edər. Onun ömrünü uzada bilər, onun əməllərini islah edər, ələlxüsus da onu xoşbəxt insanlardan edər. Bu hədisdə xoşbəxt deyildikdə cənnət əhli, bədbəxt deyildikdə isə cəhənnəm əhli qəst edilir. Bu xüsusda Hud surəsinin 105, 106, 107 və 108-ci ayələrində belə buyurulur. Onlardan kimisi bədbəxt, kimisi də xoşbəxt olacaq. Bədbəxtlərə gəlincə, onlar cəhənnəmə giriftar olacaqlar. Onlar orada zarayacaq və bağıracaqlar. Rəbbinin istədiyi istisna olmaqla, göylər və yer durduqca, onlar orada əbədi qalacaqlar. Həqiqətən, Rəbbin istədiyini edəndir. Xoşbəxtlərə gəlincə isə, onlar cənnətə girəcəklər. Rəbbinin istədiyi istisna olmaqla, göylər və yer durduqca, onlar orada əbədi qalacaqlar. Bu, tükənməz bir sovqatdır. Şərh etdiyimiz hədisin davamında Peyğəmbər s.ə.v. buyurur. Həqiqətən də, sizlərdən biri ömrü boyu cənnət əhlinin əməli kimi əməllər edər və nəhayət onunla cənnət arasında bir dirsək məsafə qaldıqda, əzəldən yazılmış qədəri onu qabaqlayar və o, cəhənnəm əhlinin əməlinə bənzər əməl edər. Beləliklə də cəhənnəmlik olar. Həmçinin, sizlərdən biri ömrü boyu cəhənnəm əhlinin əməli kimi əməllər edər və nəhayət onunla cəhənnəm arasında bir dirsək məsafə qaldıqda, əzəldən yazılmış qədər onu qabaqlayar və o, cənnət əhlinin əməlinə bənzər əməl edər, beləliklə də cənnətli olar. Burada bir dirsək deyildikdə, insanın əcəlinin yaxınlaşması qəst edilir. Hədisdə, ömrü boyu cənnət əhlinin əməli kimi əməllər edər, yaxud ömrü boyu cəhənnəm əhlinin əməli kimi əməllər edər deyilir. İmam Buxarinin səhihindəki digər rəvayətdə insanlara görünə bilər əlavəsi var. Həmin rəvayətdə Peyğəmbər s.ə.v. buyurur, həqiqətən insanlara kimsənin cənnət əhlinin əməli kimi bir əməl etdiyi görünə bilər. Halbuki həmin adam cəhənnəm əhlindəndir. Həmçinin onlara kimsənin cəhənnəm əhlinin əməli kimi bir əməl etdiyi görünə bilər. Halbuki həmin adam cənnət əhlindəndir. Hədisdən aydın başa düşülür ki, insana görünən yaxşı əməllər qəbul olmaya bilər. Eləcə də bunun əksi, günah işlər bağışlana bilər və beləliklə də adamın sonu əvvəlinin tam əksi ola bilər. Bütün bunlar ona görədir ki, insan daim ümid və qorxu içində yaşasın. Yəni, həm Allahın mərhəmətinə ümid etsin, həm də onun əzabından qorxsun. Ümumiyyətlə, insanlar özlərinin
əvvəlinə və sonluqlarına görə dörd qismə bölünürlər. Birinci qism, əvvəli də, axırı da yaxşı olan kəslərdir. Bu kəslər ki, müsəlman ailəsində doğulub, müsəlman kimi yaşayıb, müsəlman olduqları halda dünyadan köçüblər və cənnətə daxil olacaqlar. Buna az yaşlı səhabələri misal çəkmək olar. İkinci qism, əvvəli də, axırı da pis olan kəslərdir. O kəslər ki, kafir ailəsində doğulub, kafir kimi yaşayıb və kafir olduqları halda dünyadan köçüblər və cəhənnəmli olublar. Buna da müşrik olduqları halda ölmüş müşrik, yəni Məkkə müşriklərini misal çəkmək olar. Üçüncü qism, əvvəli yaxşı, axırı isə pis olan kəslərdir. O kəslər ki, müsəlman ailəsində doğulub, müsəlman kimi yaşayıb, lakin ömrünün sonunda mürtəd olub, dindən çıxıb və kafir olduqları halda dünyadan köçüblər. Buna da Peyğəmbər s.ə.v-in vəfatından sonra mürtəd olan və mürtəd olduqları halda dünyadan köçən kimsələri misal çəkmək olar. Və nəhayət dördüncü qism. Əvvəli pis, axırı isə yaxşı olan kəslərdir. O kəslər ki, kafir ailəsində doğulub, kafir kimi yaşayıb, lakin ömrünün sonunda İslamı qəbul edib və müsəlman olduqları halda dünyadan köçüblər. Buna da Musa aleyhissalamın dövründə olan sehirbazları misal çəkmək olar. Fironun huzurunda İslamı qəbul edir, tək Allaha iman gətirir, sonra Fironla onları edam edir. Həmçinin kitab əhlindən olan bir gəncin ölüm yatağındaykən Peyğəmbər s.ə.v-in dəvətini qəbul edib müsəlman kimi dünyadan köçməsi də buna misaldır. Bu hədisdən ibrət alan neçə-neçə dəvətçilər var ki, ölüm yatağında olan insanları ziyarət edib, onları İslam dininə dəvət edir və bir çox hallarda gözəl nəticələr əldə edirlər. İndi gəlin, sələflərin bu mövzuya dair dedikləri bir neçə ibrətamiz sözlərlə bu hədisin şərhinə son verək. Rəvayət edilir ki, Süfyan Əs-Səvri rahiməhullah bəzən ağlayıb deyərmiş. Mən qorxuram, Lövh-i Məhfuzda qədərimə bədbəxt olacağım yazılmış olsun. Halbuki Süfyan Əs-Səvri rahiməhullah öz dövrünün alimləri arasında seçilən birisi idi. Təqvada birisini misal çəkmək istədikdə deyərdilər ki, filan kəs Süfyan Əs-Səvri kimi təqvalı insandır. Buna baxmayaraq, bu alim bu dərəcədə Allahdan qorxurdu. Yenə bir rəvayətdə xəbər verilir ki, Süfyan Əs-Səvri rahiməhullah dostlarından birisinə deyir, qardaşım, heç Allahın sənin qədərinə yazdıqları barədə düşünüb ağlamısanmı? Dostu da ağlaya-ağlaya ona belə cavab verir. Sən mənə elə söz dedin ki, çətin mən bundan sonra sevinim. Yenə bir rəvayətdə xəbər verilir ki, Malik ibn Dinar, rahiməhullah, uzun-uzadı gecə namazı qılar və ağlaya-ağlaya deyərmiş, Ey Rəbbim, sən kimin cənnət əhli, kimin də cəhənnəm əhli olduğunu bilirsən. Görəsən, Malik bunlardan hansı birinə aiddir? Sonda, Allahdan istəyimiz budur ki, bizə ömrümüzün sonuna dək müsəlman kimi yaşamağı, müsəlman kimi bu dünyadan köçməyi və müsəlmanlarla birlikdə cənnətə daxil olmağı nəsib etsin. Hamımızın adından Allahın bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Rabbi həb lənə hükmən və əlhiqnə biz salihin və cəllənə lisənə sıdqin fil əxirin və cəllənə min varəthəti cənnətin naim. Ey Rabbim,
Bizə hikmət bəxş et və bizi əməli salihlərə qovuşdur. Sonra gələnlər arasında həmişə yad edilək deyə bizə yaxşı ad qismət elə və bizi nəyim cənnətinin varislərindən et. Fatir əs-səməvati vəl-ard Əntə vəliyyuna fid-dünyə vəl-əxirə təvaffənə müsliminə və əlxiqnə biz-salihin Ey göyləri və yeri yaradan Rəbbimiz! Dünyada da, ahirətdə də sən bizim himayədarımızsın. Bizim canımızı müsəlman olduğumuz halda al və bizi əməli salihlərə qovuşdur. Subhanək Allahumma və bihəmdik, əşhədu əllə ilə illə ənd, əstəğfiruka və atubu ilik.